Azərbaycan Respublikası Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsi Azərbaycan Respublikası Prezidentinin Laçın rayonu üzrə xüsusi nümayəndəliyi, Azərbaycan Uşaq və Gənclər Futbol Federasiyası birlikdə Laçın şəhərində 1 iyun uşaqların beynəlxalq müdafiəsi gününə həsr olunmuş kütləvi idman tədbiri keçirib. Laçına qayıdışın başlamasının birinci il dönümünə təsadüf edən tədbirdə təşkilatçı qurumların rəsmi şəxsləri, məktəblilər, valideynlər, ictimai fəallar iştirak ediblər. Çıxış zamanı Laçına və işğaldan azad edilmiş digər ərazilərə böyük qayıdışın başlamasının xalqımıza böyük sevinç bəxş etdiyi bildirilib. Doğma yurda geri dönən insanların yeni yaşayış mühitinə uyğunlaşması istiqamətində tədbirlərin əhəmiyyəti vurğulanıb. Laçın rayonunda fəaliyyət göstərən 2 təhsil müəssisəsinin şəhər 2 saylı və Zabux kənd tam orta məktəblərinin komandaları arasında mini futbol oyunu keçirilib. Oyun başlamazdan əvvəl hər iki məktəbdən ümumilikdə 70-dən çox şagirdə Azərbaycan Uşaq və Gənclər Futbol Federasiyası tərəfindən hədiyyə olaraq futbol topu, geyimi və ayaqqabısı hədiyyə edilib. Maraqlı keçən oyunda Laçın şəhər 2 saylı tam orta məktəbin komandası 2-1 hesabı ilə qalib gəlib.